بسم الله الرحمن الرحیم. سلام و عرض ادب و احترام سیز عزیز شبکه جهانی از زهرا سلام الله علیهانون چورنلرینه مخصوصا برنامه برای کربلانون تماشاچیلارینه الحمدلله والمنم کربلای معلادن یتیشمیشیق سیزین خدمتلرینیزه تام حال و هوای کربلانی گتیراق سیزین اولرینیزه و سیزین یورکلرینیزه گتیراق کربلای معلایه محرم آینن dördüdü, döşənbə günü sizlərin xidmətinizdir Kərbəlayı müəllədən. Elhamdülillah, Allaha şükür edirəm ki, bu tövfiqi bizim ixtiyarımızda qoyub ta yetişaq sizin məhsərlərizə və hal-ı havayı Kərbəlanı yetiraq sizin evlərinizə və ürəklərinizə gətiraq Kərbəlayı müəllədən. Buram Kərbəladır. Məhərrəm ayının dördü, vaqən yeriz, boşdur Kərbəlayı Məhəllədən. İnşallah ki, hər çək tezliqdən müşərrəf olasınız ziyarəti Seyyid-i Şəhəda əleyhissəlamə. Bura Kərbəla bərnaməsi hər gün saat 8 be vaxtı Kərbəla və 9 yarım İran vaxtı ilə, 9 Azərbaycan vaxtı ilə canlı surətdə xidmətlərizə pəxş olur və onlar da ki, canlı surətdə bərnamələrimizi görən millər, sabahçı günü bərnamələrimizin tikrarını görən bilərlər və YouTube-da da bərnamələrimizi görüb və Kərbəlanı ziyarət eləyərlər. Elhamdülillah vəl-minnəm, Kərbəla məmluv vəz zahirdir, fəqət sizin yeriz boşdur. Siz də ürəklərinizi rəvan eləyin Kərbəlaya və salam verək Seyyid-i Şəhəda əleyhissəlamə. Sallallahu aleyk ya Mevla ya Ebu Abdillah. Sallallahu aleyk ya Mevla ya Ebu Abdillah. Esselamu aleyke ya ibn Resulillah. Esselamu aleyke ya ibn Emir el Muminin. السلام عليك يا ابن فاطمة الزهراء. السلام على الحسين وعلى علي ابن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. صلى الله عليك يا مولاي يا قمر الأشيرة. السلام عليك يا ابن أمير المؤمنين. السلام عليك يا ابن أم البنين. السلام عليك يا قمر الأشيرة. السلام عليك يا قمر منير بني هاشم. السلام عليك يا أبا الفضل العباس. آجان سن اند veririm anavın ehtiramına. Onların için müşkülləri var, hacetleri var. Anan ümmül bənine xatir hacetlerin beraberden bəxeyr elə. Bəli, əzizlər, səlam verdik Seyyid-i Şəhəda əleyhissəlamə və Qəmər Münir bəni Haşim Əbülfəzl Əbbas əleyhissəlamə. Gedək bir baləcə miyan bərnamə görək, qeydək çəla xidmət. Thank you.
Bəli, əzizlər, mücəddədən cənə hər təşvə təhsilin xidmətinə salam və zeyrəm. Hal havayı Kərbəlayı müəllanı gördünüz və ziyarət elədiniz yeri Kərbəlayı müəllada boşdur. Əzadarim, dər məsahib Seyyid-i Şühədə aleyhissəlam mühümtərin məsadiq buzurqdaşdır, şair ilahıdandır. Əhl-i Beyt aleyhissəlam, bizlərə şiəyan əmir əl-müminə olqudular və bunların müqabilində də hükumətəy diktatori, hükumətəy zalim ki, müxalif əhl-i beyt əleyhimussəlam idilər və müxalif əzadari Seyyid-i Şəhəda əleyhissəlam idi. 1400 ildir, mən barha xidmətlərizəm ərz eləmişəm ki, 1400 il idi, müxalifət elirdilər Seyyid-i Şühəda ilə, müxalifət elirdilər Əhl-i Beyt əleyhissəlam ilə, müxalifət elirdilər əzadari Seyyid-i Şühəda əleyhissəlam ilə. O cür ki, xidmətlərizəm ərz elədim, Əhl-i Beyt əleyhissəlam olqudu bəşəriyyətə və Əhl-i Beyt əleyhissəlam Seyyid-i Şühəda əzadari eləyiblər və bizlərim Örgədiblər tam Seyyid-i Şəhədə əleyhissəlamə, Əhl-i Beyt əleyhissəlamə əzadari eləyək. Nə tənha Əhl-i Beyt əleyhissəlam əzadari eləyiblər Seyyid-i Şəhədə əleyhissəlamə, bəlkə Ənbiyay ilahi Seyyid-i Şəhədə əleyhissəlamə əzadari eləyiblər. Həzrət Adəmdən tam Həzrət Xatəməcən və Əmir əl-Müminin Həzrət Fatimiyyə Zəhram, İmam Həsən-i Müctəbə tam İmam Zəman Əccəlallahu Teala Fərcu Şərif Seyyid-i Şəhədayəm əzadari eləyiblər. Çi qəbl əz şəhadəti Seyyid-i Şəhədə və çi bəd əz şəhadəti Seyyid-i Şəhədə aleyhissəlam. Eşitmisiniz və şiyəm bularım, şiyə balası bularım hifz edib, bərdim. Bəli, mütəəssifanə bir iddəm ya cahil və ya istəmirlər Əhl-i Beytin rivayətin deyələr, inad edirlər və gəlirlər Məhərrəm ayında şübhə salırlar, gəlirlər bəzi öz nəzərlərin deyirlər ki, nə kutub-i təşəyyüdə var, nə kutub-i əhl-i təsənnündə bu mətalib gəlibdir. Əgər biri Diqqət eləyəm, biri mütaliə eləyə dər mürid əzadari Seyyid-i Şəhədə aleyhissəlam. Heç qunə bu cür mətləbim, yəni ibtidaiyyat təşəyyünü biri mütaliə eləyə, heç qunə gəlib bəzi nəzərlərim verməz. Eşitmisiniz, mən keçən bərnamələrdə müfəssəl bu müriddən Söhbət eləmişəm ki, Həzrət Adəm o zaman iki giriftar idi, pənc tən aləbayə təvəssül elədi və nəcat tapdı. Həzrət Nuhun çəşcisi o zaman iki toprağa düşdü, pənc tənə təvəssül elədi və çəşcisi nicat tapdı, cəmisi nicat tapdı. Həzrət İbrahim o zaman iki varid Kərbəla oldu, Kərbəlada mütəvəssül oldu Seyyid-i Şəhədə aleyhissəlamə. Cəbrəil rozəyə Seyyid-i Şəhədə aleyhissəlam oxudu Ənbiyayə, Həzrət Adəmə, Həzrət Nuhə, Həzrət İbrahimə. Zamanı ki, Seyyid-i Şəhədə aleyhissəlam mütəvəllid oldu, Peyyambər bu balanı aldı qucağına və ağladı, əzadari elədi. Be xatirə bu iki aşuray Seyyid-i Şəhədəni, Peyyambər Əkrəm görürdü. Bəd əz şəhadət Həzrət Seyyid-i Şəhədə aleyhissəlam, bəd əz aşuray 61 hecri, o zamanı ki, karivan yetişdi Mədiniyə, eşitmisiz, bilirsiz, əzadari elədilər, yığışdılar və əzadari elədilər Seyyid-i Şəhədə aleyhissəlamə. Hala bəmanət ki, karivan ki, Kərbəladən yola düşdüm, əzadarlıq elədilər. Məclis-i Yəziddə məsahib Seyyid-i Şəhədanı
dedilər. Məclis İbn-i Ziyadda məsahib Seyyid-i Şəhədanı dedilər. Niyə bir iddəm istəmir qəbul eləyəm? Niyə bir iddə inad elir? Hər il bunların işidir. Məhərrəm ayı, məhərrəmə bir ay qalandan başlarlar şübhə əfkəniyə. Qəblən bəzi az azadarlıqları bunlar mən elədilər. İndi əslidən bunlar danırlar ki, Əhl-i Beyt əleyhimussalam, eş, Seyyid-i Şəhədayə əzadarlıq eləməyibdir. Əgər birim fəqət kamulu ziyaratı oxuyam, ayrı kitab yoxam, fəqət kamulu ziyaratı Seyyid-i Şəhəda aleyhissalamın ki ziyarətləri, əhadisi dər mürid ziyarəti Seyyid-i Şəhəda, dər mürid əzadariyə Seyyid-i Şəhəda, dər mürid əhadisi ki İmam-ı Baqir və İmam Sadiq aleyhümə səlam buyurublar dər bab-ı şairi Seyyid-i Şəhəda aleyhissalam, fəqət bu bab-ı biri oxuya gəlib heç vaxt bu izhar-ı nəzəri eləməz. O zaman ki hükümet diktatoriydi, hükümet zalimiydi, hükümet Bəni Üməyyə və Bəni Əbbas heç vaxt yoxumuzdu və görməmişik və eşitməmişik ki, Əhl-i Beyt əleyhimussalam mən eləyələr bir şəxsi ki, cəddim Seyyid-i Şəhədayı ağlama, atam Seyyid-i Şəhədayəm ağlama, əzadarim eləmə. Vəli bəl əksin görmüşük, o zamani ki xəfəqan idi, o zamani ki qol vururdular ziyarəti Seyyid-i Şəhədayə gələni, Əhl-i Beyt əleyhimussalam mən eləmədim. Bu Seyyid-i Şəhəda əleyhissalamdır. Hükumətəy diktatori, hükumətəy zalim, o zamani ki Əhl-i Beyt əleyhimussalamın əzadarlıqları öz mənfəətlərinə olsa, onda əzadarı yaxçıdır. Vəli öz mənfəətlərinə olmayəndə əzadarı olmayacaq və gəlirlər əslidən danırlar ki, Əhl-i Beyt əleyhimussalam Seyyid-i Şəhədayəm əzadarlıq eləməyib. Misal bu sözümə İmam Rıza əleyhissalam. O zamani ki, İmam Rıza əleyhissalamın mənfəəti var idi hükumətəm, gəldi hiləylə, nəxşəylə Əli ibn Musa Rizani vəliyyət qərar verdi özünə. Və o şərt-i şurutlar ki, İmam Rıza əleyhissalam qoymuşdu. Və bəd az bu içi gördüm, Əli ibn Musa Rizanın zərəli var bunun hükumətinə. Əli ibn Musa Rizani şəhadətə yetirdilər. Hükumətəy zalim Bəni Üməyyə və Bəni Əbbas və onların əmsali o ta zamani ki İmam Hüseynin bunlara mənfəəti var, Əhl-i Beyt əleyhimussalamın bunlara mənfəəti var, əzadarlıq eləyin. İmam Hüseynin adını gətirin və o zamani ki əzadarı bunlara zərər yetirdi, onda bunlar əslidən danarlar. Hükumətəy zalim Bəni Üməyyə, Bəni Əbbas İslam adilə hükumət elirdilər. İslam adı ilə hükumət elirdilər və Əhl-i Beyt əleyhimussalam ilə Bəni Haşim ilə müxalifət elirdilər. Hala bir iddəndi hükumətəy İslamı da vardı, dumbalı roi həman hükumətlərdi. Zaman iç Əhl-i Beytin mənfəət oldu bilələrinə, zaman iç Əhl-i Beytin Şairullahın mənfəət oldu bilələrinə, ondan azaddılar. Azaddılar, bütçə verərlər, mücəvviz verərlər. Vəli o zaman üçün hükumətin əleyhinədir, onda müxalifət elərlər. İmam Baqir əleyhissalam buyurdum, cəddim Seyyid-i Şəhəda əleyhissalamə ağlamaq həm kişiyə və həm arvada vacibdir. O iki deyir, Əhl-i Beyt əleyhimussalam
Seyyid Şəhədayə zadari eləməyiblər. Məgər oxumamısan əhadisi ki, gəldilər məhzər İmam Sadiq əleyhissəlamə. Dedi, ağacan, mən şairəm. Cəddin Seyyid Şəhədayə şer deyərəm. İmam Sadiq əleyhissəlam buyurdular, oxu cunan. Məsahibi Seyyid Şəhədayi ki yazmısan, oxu cunan. Vəxti bu şair başladı, məsahib və müsibət Seyyid Şəhədə əleyhissəlamı oxuyam, gördü xanımların səsi ucaldı. İmam Sadiq əleyhissəlamdan soruşdu, ağacan, bu cəmi ki vardı, bu evdə ki otumuşuq, bir xanımı yoxdur. Bu xanımların səsi hardandı? İmam Sadiq əleyhissəlam buyurdu, bu anası və bacısı Həzrət Fatimə ilə Həzrət Zeynəb Kübra səlamullah əleyhədir. O iki deyir Əhl-i Beyt əleyhimussəlam, Seyyid-i Şəhədayı əzadari eləməyib. Ey kaş fəqət o fəqət bir dana ziyarəti nahiyyə müqəddəsəni oxuyaydın ki, İmam Zəman Əccəlallah Teala Fərəcu Şərif buyurur, ya cədda gecələr və günüzlər sənin müsibətində ağlaram və əgər göz yaşım qutulsam, qan ağlaram. Ayrım, əhadis rivayətləri qoy kənara, ay ki deyirsən, Əhl-i Beyt əleyhimussəlam, Seyyid-i Şəhədayə əzadari eləməyiblər, fəqət o fəqət bir dana kamil ziyarəti ey kaş mütalə eləyəsən. Nə buyur ki, oxuyasan, istifadə eləyəsən, yox, fəqət mütalə eləyəsən, ta bu bəzi ərazifi ağzıva gətirməyəsən. Nə qəd müsibətləri ki, Seyyid-i Şəhədə əleyhissəlamın vardı, Əhl-i Beyt əleyhimussəlam təkid eləyiblər ki, bunları bəyan eləyin. Nə qəd Əli ibn Musa Rıza əleyhissəlam şairəm, deyibələm, pul verirdi tam məsahibi Əhl-i Beyt əleyhimussəlamı şerə təhsin. Nə qəd tosə olunurdu ki, tam əzadari Seyyid-i Şəhədə əleyhissəlamı bərquzar eləyin, tam Qur'an diri qalsın, ta İslam diri qalsın. Həzrəti Zeynəb-i Kübra səlamullah əleyhəm məclisi İbn Yəziddə buyurdu ki, ey İbn Ziyad, məzərət istəyirəm, İbn Ziyadın məclisində. Ey İbn Ziyad, nə qəd təlaş eləsən eləm, nə qəd qudrətin vardım, təlaş eləm. Vəli eləyə bilməsən sən, Seyyid-i Şəhədanın, biz Əhl-i Beytin işıqlığın xamışlayəsən. Nə qəd nəxşə çəksən sə, eləyənməsən, Nur Seyyid-i Şəhədanı xamuş eləyəsən. Bu bir dana vədədir ki, Xudavənd-i Mütəal veribdir. Ta qiyam-ı qiyamət əzadari Seyyid-i Şəhədə vardı. Ta qiyam-ı qiyamət. Bu indi taza şübhələr deyir. 1400 ildə ilə hər il məhərrəmə yaxınlaşanda, məhərrəm ayında bir iddəm cahil insan gələrlər şübhə salarlar. 1400 ildir hükumətay diktatori ki var idi, hükumətay zalim ki var idi, Bəni Üməyyə və Bəni Əbbas və indi də onların dumbaları onları. İndi də hükumətlər ki onların dalısı cam gedirlər. Onlar Əhl-i Beyt ilə müxalifət elirdilər, bunlar da əzadari Əhl-i Beyt ilə müxalifət elirlər. Biri gəlir, deyir, məsiyyətdir, biri deyir, əslən Əhl-i Beyt Seyyid-i Şəhədayə əzadari eləməyibdir. Allah bizim cüz-i əzadaran vaqeyi Seyyid-i Şəhədə qərar verir. Allah
bizim neslimizden düşmən əhl-beyt qərar vermə. Allah bizi Seyyid-i Şühada aleyhissəlamə haqq eləmə. Bərnaməmiz qutuldu inşallah. Sabah saati 8 Kərbəla vəxti ilə 9:30 İran vəxti ilə və 9 Azərbaycan vəxti ilə sizi Allaha tapşırıram və Kərbəlayı Məhəllədə duaqu və naib-i ziyarəcəm. Allahümme əccəllə vəliyyəkəl fərəc, ya Ali mədən.